Azərbaycanda fəxri adlara layiq görülmüş şəxslərin aylıq təqaüdü çalışdığı qurum deyil, nazirlik tərəfindən ödəniləcək. Bununla bağlı Azərbaycan Prezidenti 1 May 2020-ci il tarixində sərəncam imzalayıb. 2005-ci il fərmanla müəyyən edilirdi ki, Azərbaycan Respublikasının dövlət büdcəsindən maliyyələşən idarə və təşkilatlarda çalışan fəxri adlara layiq görülmüş şəxslərə təqaüd həmin idarə və təşkilatların vəsaiti hesabına, digər şəxslərə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən dövlət büdcəsində bu məqsədlər üçün nəzərdə tutulmuş vəsait hesabına ödənilir. Lakin yeni sərəncamla bütün aylıq ödəniş öhdəliyi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ötürülüb. Xatırlatma, fəxri adlara görə aylıq təqaüdün məbləği xalq yazısı, xalq şairi, xalq artisti və xalq rəssamı üçün 150 manat, əməkdar elm xadimi, əməkdar incəsənət xadimi, əməkdar artist, əməkdar rəssam, əməkdar mədəniyyət işçisi, əməkdar müəllim, əməkdar həkim, əməkdar memar, əməkdar bədən tərbiyəsi və idman xadimi, əməkdar dövlət qulluqçu, əməkdar jurnalist, əməkdar mühəndis, əməkdar hüquqşünas, əməkdar kənd təsərrüfatı işçisi, əməkdar pilot, əməkdar tibb işçisi üçün 100 manat müəyyən edilib.